Qarabağın balaları mənim o nəvələrim çəkdi, əziyyəti çəksin. Qarabağın icra başçısı, bir dəfə getdim, o Nadir var, onun birinci mavini. Adi küçə süpürməyə mənə iş vermədilər. Qaradağ rayon sakini Kərəmi Şəkərxanov rayonda baş verən özbaşınalıqlardan şikayətçidir. Şimal Region kanalına istinadla xəbər veririk ki, vətəndaş maddi durumlarının yaxşı olmadığını bildirir. O, əlavə edir ki, bir müddət öncə rayonda mağaza açıblar, lakin bir müddət sonra həmin ticarət obyekti məcburi olaraq qapadılıb. Hazırda ailədə heç kim çalışmır. Vətəndaş bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də nəticə görməyib. 2015-ci ildə evimi banka zaloq qoydum, 10.000 manat qurb götürdüm. Məhlədə bir market açdım. Çörək, bir dənə əvvəl məlumatlar satırdı, gündə bir çörək qurumu doğurdu. Ondan sonra çörək qurumu soruşturmasının rəisin adını vardı, görmək olayım. Mənlə xəbər, siz mənim oğluma hər ay 150 manat pul verməlisən deyə o marketə alış-verişə icazə vermiş. İki ay mənlə xəbərsiz, oğluma pulu vermişdi. Üçüncü ay imkanı olmamışdı verməyə. İnanın, oğlumu o qədər çağırıb döymüşdü, oğlumun belində 7 milli yırtıq əmələ gəldi. İndi hal-hazırda da iynə dərmanla yaşayır. Başına dönüb bir yerdən bir manat mənim evimə gəlir, yoxdur. Dəfələrlə dövlətin prezidentinə, birinci xanım Mehriban Əliyevə məktub ünvanlamışam, bəlkə 20 dənə. Onun birinə cavab gəldi ki, sosial yardım almaq üçün Sahil Babayevə müraciət eləməlisiniz. Sahil Babayevdən məktub gəldi, mütləq ailədə bir nəfər işləməlidir və ailə tərkibi haqqında arayış lazım. O ailə tərkibi haqqında arayışı da notariat kontrolu təsdiq eləməli. Yəsim əlim, həmən arayışı aldım. Bəli. Getdim notariat kontroluna təsdiq olunması. Məndən 21 manat rüsum istədilər. Ona mənim imkanım çatmadı. Mən o 21 manat bir ödəyim. O notariat kontrolunu təsdiq eləsin. Bir ikinci, mənə ailə üzvlərindən biri işləsə, yenə mən razı olaram ki, mənim evimə çörək pulu gələr. İnan Allaha, o yoldaşım xəstə, sübh gezdən durur küçələrdən, zibil yeşiklərindən, o kafron içki qabları, nə bilim o, bizon deyirlər, nə deyirlər, onun da nə qədər yığasan ki, 2 manata 1 kilonu götürürlər, bu evə çörək gəlir. İnan çıxılmaz vəziyyətdə qalmışam. 2 az yaşlı körpə var, oğlan uşağı. Birinin 2 yaşı var, birinin 3 yaşı. Mən istəmirəm ki, onlar gedib uşaq evində böyüsün. Sizdən acizana şəkildə xahiş edirəm. Bizim səsimizə də nə olar, bu dünyaya çatdırın da bizi də qoy bilsinlər. Dəfələrlə Qaradağın icra hakiminə getmişəm işçin. Getdim axırda, mən o qəbula düşə bilmədim, o Süleyman müəllimin qəbuluna düşə bilmədim. Mən ora getdiyimi bəlkə prezident aparatına getsəydim, üzr istəyirəm, həyəcanlayam biraz. Bəlkə də İlham Əliyev məni qəbul eləyər. Onun ancaq birinci mavini var orada. O qəbul eləyir, o da onun pul yığanıdır. Dedi ki, iş almaq istəyirsən, get, hazırlıqlı gəl, mənim imkanım yoxsa sənə qurban olum, başına dönüm. Adi istədim süpürcəçilik, küçə süpürməyə, ailəmdən xəstədə olsa, gəlinimdən biri çıxıb, onu da mənə vermədilər. Qaradağın icra başçının burada Qobustanda ərazi nümayəndəliyi var. Bu pandemiya vaxtı neçə dəfə nə qədər yardım gəldi, getdim. Mənə dedi ki, get özümə iş tap. Dedim, mən yardım istəyirəm səndən. Dedim, o yardım sizlər üçün deyil. Onu mənə vermədilər. Həftə 8, mən 9, gündə bir xarici maşından gəlir. Qobustanda yer qalmadı, o icra nümayəndəsi satdı. Görün, bir manat bu evə gəlir. Hara gedirsən, rüşvət. Süpürgəçini işləməyə, buranın icra nümayəndəliyi var. Adı, isadı, soyadını bilmirəm. Dediyim kimi, həftə 8, mən 9, bir xarici maşından gəlir. Süpürcəçiliyə pul istəyir, rüşvət istəyir.